İnsanın insandan ona əsla verə bilməyəcəyini, yəni həyat işığını, canını, nəfəsini alması ən böyük haqsızlıqdır. Çox təəssüf ki, həyat bəzən haqsızlıqlardan ibarət olur. İndi görəcəksiniz ki, biri öz tanışını necə həyatından edib. Qəzəbinə hakim kəsilə bilməyən şəxs onu quru nəfəsə, özünü isə azadlığa həsrət qoyub. Bakının Qaradağ rayonu Lökbatan qəsəbəsində xanım İmamverdiyevaya məxsus evdə qətl hadisəsi qeydə alınıb. Həmin ünvanda gündəlik ödənişlə kirayədə qalan Bərdə rayon sakini 54 yaşlı İskəndər Hüseynov aralarında yaranan mübahisə zəminində tanışı 45 yaşlı İlqar Mirzəyevi bıçaqlayaraq öldürüb. Qaradağ polisi hadisə yerinə baxış keçirib. İskəndər Hüseynov 10-cu polis bölməsinin əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Ev sahibinin sözlərinə görə evi İskəndər Hüseynova kirayəyə verib. Daha sonra 10 ildir ki tanıdığı İlqar Mirzəyev də Bərdədən gələrək qalmaq üçün eyni ünvanı seçəndə narazılıq yaranıb. Yo, nöş buraxmışsan. O deyirəm, bax, sən mənim evimdir də, mən evimdir, sən yoxsan. Məsələn, boşdur, mən buraxmışam. Mən səni soruşmayacağım ki, buraxanda. Nəyəcə, çıxdı getdi, küstə çıxdı getdi. Getdi, bir də qayıtdı. Yenə dedim ki, İlqar, əgər belə söz söhbət olacaq, daha boz varsa, mən sözü saxlaya bilmərəm bir yerdə. Başa düşdüm ki, bunlar tanıyırlarmış bir-birində. Qətl hadisəsindən xəbərsiz olduğunu deyən xanım İmamverdiyeva ayılanda həyətində polisləri görüb. Mənə deyir ki, oğlan bu, o arvad oğlu. Bəs bilirsən, polislər doludur bura, adam ölüb. Elə bilirəm, küçədə ölüb adam. Geyinmişəm, çıxmışam, elə bunu geyinmişəm, çıxmışam, görürəm həyətdə polislər. Bəs deyirlər ki, sonra oğlan mənə qayıdır ki, İlqarı bıçaqlayıblar. Faktla bağlı Qaradağ rayonu prokurorluğunda cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.